Ne olub Lətifə? Qorxutdun mən, elə bildim yıxıldın. Üzük yoxdur. Anamın yadigar qalan üzüyü yoxdur. Necə yəni yoxdur? Yaxşı-yaxşı baxmısan? Ələh-vələ eləmişəm, yoxdur. Kimsə oğurlayıb. Ecran, bəsdir ay baba, bəsdir üzmə özünü. Bəlkə doğrudan da o gədə dediyi kimi gedib sakitcə oturub bunu danışacaq eləcə. Bir hövsələn olsun da. Hə, sən oğlun adamda xa. Adam kimi də gedib danışa. Sən bilmirsən oğlum ama. Görmürsən onun hərəkətlərini, evdən çıxanda necə çıxdı. Sən rahat olma ay baba. Mən onunla səhər danışmışam. Dilə gətirmişəm onu. Dilə gətirmişsən deyə gedib dəm ama. Gördüm də nətər danışmışsan. Gördüm də, onu gördüm mama. Gördüm ki, o evdən çıxanda onun vəziyyəti nə idi. Buna bax da sən. Özü rüsvay olub, özü bütün məhlədə hər yerdə rüsvay olub, indi məni biabır eləmək istəyir. Amma bu dəfə qoymayacam mama. Bu dəfə qoymayacam. Qoymayacam ki, o məni biabır eləsin. Dayan, o görəcək, dayan. Haraya gedirsən, ay bana. Ay alma, sən öləcək, ay alma, ay alma. Neynirsən sən burada? Götür Asifə zəng elə tez. Heç nə, buraları yığışdırırdım. Yemək pişirəcəm indi. Sən heç nə vecinə deyil, deyirəm. Asifə zəng elə, tez elə. Hicran, bayaqdan səsinizi eşidirəm, amma gəlib qarışmağa qorxuram. Bilmirsən, bir şey olmamış Asif gəlib məni döyür. Nə deyirdi ki yenə? Şəhla, az danış, tez elə zəng elə Asifə. Düz deyirdi, hə? Qorxub eləməyə heç nə olmayacaq. Ağıllısız da deyirəm siz, hə? Sən oğlunu tanımırsan, burada mən başımı qatır ki, gedib danışmayacaq, amma çıxıb gedib Ramizlə danışmağa. Danışmağa gedirdi, hə? Mən bilmirəm o necə danışırım, amma gedib yenə aləmi qatacaq bir-birinə. Az sən demirəm götür zəng elə. Az nə gözünü bərəlisən, demirəm zəng elə. Şəhla, götür Asifə zəng elə, indi. Necə yəni oğrayıblar? Lətifə kim götürə bilər? Yaxşı-yaxşı bax. Yaxşı-yaxşı hara baxım? Mən sənə deyirəm, bura qoymuşdum. Mən deyirəm, sən mənə inanmırsan. Sən mənə niyə ilə baxırsan? Demək istəyirsən, mən yalan deyirəm. Mən demirəm, yalan deyirsən. Lətifə, bəlkə harası qoymuşsan, unutmuşsan. Yadındadır, bir ara müalicə alırdın. Yaddaşın pozulmuşdu. Bəlkə indi deyilədi. Mənim ağlım yerindədir, Fəridə. Mən demirəm, ağlın yoxdur. Dəlisən. Bəlkə yadından çıxıb, mən özüm bir şey qoyuram, sonra unuduram. Normal haldır, hamı da belə olur. Fəridə, mən bu sırğanı yerdən tapdım. Ondan sonra şübhələndim, başladım üzüyü axtarmağa. Yaxşı-yaxşı bax, bəlkə arası salmışsan. Fəridə, sən niyə başa düşmürsən? Kimsə bunu eşəliyib, mən səhər buraya vurmamışam. Lətifə, bu otaqda təksən sən. Bəlkə Mürsələ nəsə lazım olub götürüb, balaca bir şeydə yəqin düşüb. Gəl yaxşı-yaxşı baxaq, bəlkə ardansa tapdıq. Ola bilməz içsin. Əzizim, nə olar susma. Xahiş edirəm səndən. Danış, qışqır. Bütün ürəyi boşaldı, amma susma, xahiş edirəm, Murad. Məndən heç nəyə gizlətmə. Mən bunu anama necə deyəcəm? O hələ də xumarın yolunu gözləyir. Elə bilir ki, bir gün qayıdacaq. Mən necə deyim axı, xumar yoxdur. Bəlkə deməyəsən, hə? Bəlkə gözləyək ki, hər şey keçsə, sonra deyərik. Haçana qədər, hə, Bahar? Haçana qədər mən gizlədəcəm bunu. Gəş ki, mən ona qulağa sardım. Gəş ki, qulağa sardım.
Danışardı sonra qayıdardı evə. Murad, nə olar qorxutma məni. Xahiş edirəm səndən. Məndə də günah. Mənə görə oldu. Mənim günahkar. Mənim nə qədər günahım varsa, Qabilin də o qədər günahı var. Tapacağım əclafı. Bax, tapsa nə olacaq, hə? Xumar geri qayıdacaq. Niyə belə deyirsən? Mən bunu anıma deyə bilməyəcəm. Başa düşürsən, Bahar. Deyə bilməyəcəm. Murad. Sən ağlayırsan. Doğlar, ağlama. Mənim də ürəyimi partlatma. Yaxşı da. Bahar, bağrım çartlayır. Başa düşürsən? Bağrım çartlayır. Mən necə gedim anıma bunu deyim? Necə atıma deyim bunu? Salam. Salam. Murad. Nə olub? Heç nə, xoş gəlmişsən. Nə olub axı? Şəhli keysən sən. Demirəm götür zəngələ. Hicran qurban olum. Asif məni öldürər. Al özün danış. Ağıllısan da sən, hə? Asifi tanımırsan sən. Öz də indi Ramizlə görüşəcək. Mən də ona bir söz deyərəm. Valla qana düşərəm. Düzdür, dayı bala. Düzdür. Bilmirsən gəlib qırğın qopardacaq. Amma sən də yaxşı ağıl verdin də. Göy mən onları fikirləşə bilmirdim, hə? Bilmirdim ki, belə eləmək lazımdır. Şəhla, götür zəngələdəki Ramizlə görüşmə. Nə bilim, dinən haram sağırır, evə gəlsin. İnanar ki? İnanar, inanacaq. De ki, nə bilim, bir yerim ağırır da, gəlsin evə qaytar da onu. Görüşməsin onunla. Ay baba, elə də. Da deyir elə, zəngələ. Qardaş deyilir, başımın bəlasıdır. Gördün, ay baba. Tərbiyyəsiz. Bircə bu qalmışdı da, məni Ramizlə də üz göz eləsin. Yaxşı oldu ona. Elə bilir ki, belə rahatlıqla qayıdacaq da o. Ramiz göründə onun başına nə oynaçacaq. Elə döylə-döylə qayıtsın, görsün elə. Yaxşı olur elə ona. Qoy paltar şıqqaqlarına bax. Ora niyə baxırsan? Mən ora qoymamışam. Lətfə baxanda nə olar? İnsansan da, bəlkə unutmusan, qoymuşsan ora. Nə olar baxanda? Fərdə, mənim bütün qırqızınlarım burada olur. Mən başqa yerə qoymuram ki, yadımdan çıxar. Ay, sağ ol, düz deyirsən. Bəlkə yadından çıxıb? Başımıza nə qədər haqq hesab gəldi? Gedin baxım, görün, bəlkə oru qoymuşsan. Fəridə, mən sənə deyirəm, evdə oğru var. Bu sənin niyə ağlına gəlmir, sən məndən görürsən hər şeyi. Yəni buna cəsarət edirlər? Niyə eləmir? İş yerində o boyda pulları götürdü. 100% Gülgəz götürüb mənim üzüyümü. 100% Lətfə, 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 dayan, qorban onu tələsmə. Qoy bir məsləhətləşə, sonra gedərsən. Nə məsləhətləşək? Mən sənə deyirəm, üzüyüm oğurlanıb, sən deyirsən məsləhətləşək? Lətfə. Bir dəqiqə dayan da, nə olar, səbirli ol. Bax, birdən gedərsən, ona bir söz deyərsən. Sonra yadıma düşər ki, harasa qoymuşsan. Getmə, lazım deyil. Fərdə, yenə deyirsən, sən qoymuşsan harasa. Mən o xarabiyə qoymuşdum da, o zəhrimar üzüyü, bura qoymuşdum da. Lətfə, gəl yaxşı-yaxşı axtaraq. Tapmasaq, onda gedərsən, düşərsən Gürgəzin üstünə. Mən onu qıyıb barmağıma taxmırdım heç. Heç nə. Sən niyə gəlmişsən?
Ya buraya yakın bir yerde iş için gelmiştim. Alınmadı. Dedim gelin bağrım vəziyyətini öyrənim həkimdən. Sağ olun. Üzümə niyə baxmırsan Murad? Sən nənə Murad? Eşitmirsən məni? Üzümə bax görüm. Nə olub? Ata. Xumar intihar eləyib. Biz öldürdük onu. Sən öldürdün, mən öldürdüm. Biz öldürdük onu. Xumarı biz öldürdük. Bizi günahkar. Mənəm günahkar. Cavab verir. Qardaş boyu yerə soxmur sənin. Günümü qara eləyib mama sənin oğlun. Yapışıb zəli kimi qopmaq da bilmir. Yaxşı da ayıcan, bəs də ay baba. Bilir də, bilir ki o telefonu götürsəm başına nə oynatacağam mən. Bilir ki ağzımdan çıxanı deyəcəm ona. O gəlsin evə. Gəlsin, gör nə edəcəm. Valla bax, beynim getdi ayıcan. Bütün günü deyinirsən, bəsdir de ay baba. Özün də hirslənirsən, mən də hirsləndirirsən. Sənin oğlun hoqqalardır da, mən başım açır. Utanmır da deyirəm. Evə bir dənə çörək almağa canı çıxır, amma gedib basa-basa burdan Ramizin qapısına dayanır. Kişidir bu, onun boynu yerə soxum mən. Sənin böyütdüyün oğlandır da, bundan artıq nə olacaq ki? Zibil böyütmüsən mama, oğul yox, zibil. Ay bala, narahat olma, o qorxağın biridir. Onun dili bizim üstümüzə çıxır, orada dili yoxdur onun. Hə? Yadına düşmür o günlərin bıçağı götürüb gedib Ramizin üstünə. Görmədin sən onu? Hər yerdə mənim boyumu yerə soxur, o. Mən onun yerinə utanıram, ama bilirsən onu. Amma belə olmayacaq. Bu ev satılacaq, öz payımı götürəcəm. Öz payımdan da az ona verəcəm. Onu da görəcək, mən onun başında nə oynatacaq mama, gözlüyün. Bunların hamısının əvəzində ondan bir çıxacaq mama. Dayanın siz. Necəsən, ata? Nədir? Qorxdun, həkim? Qorxma, atam, qorxma. Söhbət eləməyə gəlmişəm. Bura bax, həkim. Hardan tapıldın, sən yenə? Hardan gəlib çıxdın yenə mərdim azar kimi, hə? Asif, bura bax. Bura sənə çox məhlədir. Danışılıb fikirdir, burada hamı məni tanır. Başa düşdüm. Bax! Hamı bunu tanıyırmış. Nə də olar, məşhur adamzatsan be, hə? Bəlkə bilən şəkil çəkdir, hə? Bura bax, mənə heç bir dəxlisi yoxdur. Söz soruşam, cavab ver. Deyirəm, hardan gəlib tapıldın yenə burada? Ha, sən nətər adamsan, hə? Bu boyda boy, buxun, amma... Yoxdur da, abur həya yoxdur. Mənə bax. Kimlə danışdığıma fikir ver, Asif. Hövsələmi basıram. Bəsdir. Kimsən ki sən? Hə? Kimsən, ə? Bəl, başa düşmürəm. Sənlə necə danışmalıyam ki? Belə də ki, əslində mən bilirəm sən kimsən. Elə bilirsən, öyrənməmiş, hə? Maraqlanmamış, hə? Sən heç həkim də deyil səni. Asif, sən belə şey eləyə bilməzsin. Yer gedişinlə məşğul. Yaxşı?
Hə, bax. Sən öl, bax, xoşum gəldi. Vallahi xoşum gəldi. Ömründə bir dəfə düz danışdın. Mən bilmərəm belə şeyləri, atam. Bilirsən niyə? Ona görə ki, həkim, mən sənin kimi fırıldaqçı deyiləm, yalancı deyiləm, oğru deyiləm. Deyirəm, səndə günah yoxdur, əslində. Hərdən oturub kirləşəndə görürəm ki, məndə də günah var. Yada gəlir, keçən dəfə mənə əl qaldırdın, ha. Gələk, mən onda polis çağırardım. Tutub basardılar səni içəri. İndi burada oturub şəllənməzdin. Oturardın o dörd divarda, ağlın başına gələrdi. Bura bax, hə. Eşidirsən mən? Keçən dəfə sənə adam balası kimi dedim ki, hicrandan uzaq dur. Dedim. Sən neynə? Ha, bu elçilik məsələsi nədir? Nə gic deyirsən sən? Bunu hardan çıxartmışsan, hə? Mənim sənə veriləsi bacım yoxdur, eşidirsən mənə? O qızın bir günahı yox idi. O qızın günahı yox idi. Biz məcbur elədik. Biz onu başa düşmədik. Sən onu məcbur elədin, sən. Sus, elə danışma. Susmuram, Bahar, susmuram. Xumar öldü. Yoxdur Xumar. Biz Xumarı başa düşsəydik, Xumar getməsəydi, bunların heç biri olmayacaqdı. Sən də burada olmayacaqdın. Günahın hamısı bizdədir. Məndədir, səndədir. Bizə görə oldu. Bizə görə. O qız canına qəsd elədi. Bilirsən bu nə deməkdir? Bilirsiniz bu nə deməkdir? Biz heç birimiz xumarı başa düşmədik. Bu boyda ailə heç kim xumarı başa düşmədi. Yıxılana təpik vurduq. Sən, mən, hamı, anam, xalam, hamı. Hamı təpik vurdu ona. Heç kim başa düşmədi. Biz ona qulağı assaydıq, onu başa düşsəydik, o qaçıb getməyəcəkdi. İndi bunların heç biri olmayacaqdı. Olmayacaqdı. Bəlkə. Nə bəlkə? Mən dəli deyiləm. Əlimdən qoyduğum şeyi mən bilmirəm hara qoymuşam. Başa düşürəm, Başa düşmürsən sən. Dedin axtaraq axtardım. Mürsəl götürməyib, sən də götürməmişsən. 100% Gülgəz götürüb, o həyatsız götürüb. Yəni deyirsən, onlar bunu da elədi Lətifə. Niyə eləməsin ki? O həyatsızda mən hər şeyi gözləyirəm. Oyun oyuncaq ediblər cəmaat əllərində. Bəsdir. Üzüyümü alacam. Versin üzüyümü. Qaytarsın mənim anamın üzüyünü. Lətifə, bax deyirsən ki, gedəcəm. Özündə bilirsən ki, həyatsızdır. Sonra gedib Mürsələ xəbər edəcək. Deyəcək ki, gəldilər üstümə. Cəhənnəmə xəbər versin. Mürsəl eləyir də hamısını. Niyə ona inanır? Gülgəz yaxşıdır, biz pisik. Mürsəl elə də hamısını. Yox, bu dəfə susmayacaq Fərdə. Qaytarsın üzüyümü. Lətifə! Ay, Lətifə! Mənim sənin heç bir problemim yoxdur. Gəl elə bu söhbəti burada buraxalsın. Yox, yox. O sənə elə gəlir. Amma əslində, mənim səndən çox böyük problemim var. O problemin özü də elə sən özünsən. Bax, o gündə getdin ev sahibinə ağızıva gələni almışdın. Özü deyil. Yenə sənə işin eləmək. Ay, yaxşı elədin. Belə əcəb elədin. Sən məni neyiniyə bilərsən, hə? Neyiniyə bilərsən, hə mənə? Asif, səni qatlayıb qoyaram ayağımın altına. Mən hövsələdən çıxartıram. Sənli deyil, həkim. O oğlan bəlkə də var, amma sən deyilsən. Bildiyin, sən bacarmazsın. Yaxşı, bax. Əslində, mən bunu eləmək də istəmirəm. Mənə sakitcə qulaq asın.
Mən istədiyim nədir ki, səninlə qohum olmaqdır, vəssalam. Amma sən işi qəlizləşdirirsən. Nə, nə, nə? Eşitmədim, həkim, nə olmaq istəyirsən? Nə giş deyirsən, ha? Qohum nə də? Başın xarab olur səni. Bura bax. Mənim sənin kimi qohum olsaydı, bilirsən, ən ağzından bilirsən, nə eləyərdim? Öldürərdim, həkim, öldürərdim. Sənə axırıncı dəfə deyirəm, mənlə ənlə danışma. Nə fikri bir ciddi mənim üstümə yer edirsən, Danışıram belə əynə, sonra... Bura bax, mənim sənə verəsi bacım yoxdur. Eşitdin? Eşitdin məni? Vəz salam bağlandı bu söhbət. Niyə? Necə yəni niyə? Niyə də? Mənim artıq əski hərəkətimi görmüsən. Ha? Bəlkə kimdənsə eşitmirsən mənim haqqımda nəsə danışıblar? Bəsdir də. Yorma da məni. Göt tanımırıq biz səni. Bayaq bir söz dedin əvvəldə. Dedin, hamı məni tanıyır. Bilsən niyə hamı səni tanıyır? Çünki hamı bilir sənin problemi var. Bilirlər, dərman firmasına pul atıb qaçmışsan, səni axtarırlar. Ona görə səni hamı tanıyır. Ay, bəd bax, sənə bilirsən, yaxşı şey görür, səni tanıyırlar. Elə mən özüm də tanıyıram səni. Gəz! Lətfə! Gülgəz! Lətfə, dayan! Aç qapını! Elə bir dədəsin karabası görəcə bağlayıb qapını. Niyə qışqırırsan? Açsın da qapını! Gülgəz! Aç görmə qapını, qapını niyə bağlayır bu qız? Günün gün orta çağır. Ay Lətfə, belə qışqırmaqla sən ondan söz ala bilərsən? Söz almaq nədir, üzümü qaytarsın, nankar oğru! Aç qapını! Lətfə, bəsdir, qışqırma! Ayıbdır! Gülgəz! Pissim Allah! Qorxdum ben, nə olum ay Lətfə sən Allah? Qapı niyə bağlamışsın? Öz evində deyil səni, mənim evimdir bura. Ay başı, gecə gözümə yuxu getmir. Dedim bir dəqiqə gözümü yumumdana, nə olur, sən Allah nə olur? Lətfə xala, nəsə olur? Lətfə düzdür, qapı niyə bağlısın? Mən də qaldırım o otaqda, bilmirsən onu. Oy Allah, nə varmışam mən? Dünya dağılmadı ha. Sən də yuxarı çıxanda onsuda çənə az qızışır, hələ mələ aşağı düşmüşsün. Nə olur, ha başı? Nə dedin? Ona danışıqdı mənə deyirsən, bu danışığına baxı çənən qızışır. Ayrıya söz qatma. Üzümü qaytar, qaytar üzümü. Gülgəz, bircə demək xəbərim yoxdur. Sənin hansı oğru olduğunu bilirik. Oo, yallah. İt əlçəkdi, motel əlçəkmədi buna deyibləri. Aa, bu nə danışıqdı? Kimə deyirsən o sözü, Gülgəz? Sən danışığını bilirsən, ay qız. Ağzın sözünü bilirsən, sən nə danışırsan? O üzüyü ac qalmışam, susuz qalmışam, atamın görə haqqı. Mən o üzüyü satmamışam. Anamın yadigarı da üzüyü mənim. Başa düşürsən, qaytar üzüyümü, Gülgəz. Ayma, nə üzüyü deyə bu başım çıxmır. Ay Lətfə, nə üzüyü deyil? Azar üzüyü! Otağından götürdüyün üzüyü! Onu kim deyirsə qələt edir. Başını da daşdan daşa döyür. Yavaş ol, ha. Onu deyənlərdən biri mən, hə? Neyəcəksin? Mən biləm sən niyə beyilirsən. Sən bilirsən ki, Hicranla mənim aramı vurasın. Amma işin alınmış. Sən deyəsən, çox gedirsən ha, həkim. Biz nədə? Biz nədir? Biz sözü yoxdur, bildin? Yığışdır bu söhbəti. Özəm, mən bura bilirsən, niyə gəlmişəm? Gəlmişəm səndən insan kimi danışan başa salam ki, bu şey baş tutmayacaq. Hicranı da yaddan çıxar. Bax, bu dəfə sənə xoşdur, mən deyirəm, bir-birimizi başa düşək. Əs-salam. Sənin bu avarı oğlum, mən necə işimdən, gücümdən eləyir də? Ay baba, günah hamısı o Ramizin özündədir. Sən axı Yervin ona niyə deyirsən, hə? Bilirsən ki, başdan yarım çıxdı. Xəstədir. Ramiz neyniyib, mama? Nə düşmüsən onun üstünə? Sənin oğlun eləyib də hər şeyi.
Deyir de yazıq neynir ki? Deyir, kardeşindir, hörmət qoyaq, adam yerinə qoyaq. Bu da onun yaxşılığı. Başqası olsa çoxdan götürüb qaçmışdı məni. Oy, qərət eləyir. Başa düşdün məni? Birdən çaşıb eləyərsən, ha? Mən nə deyirəm, sən nə başa düşürsən? Deyə cavab vermir. Yenə də cavab vermir. Asif, gəl, sən başını oynatacağım, dayan. Götürüm Ramizə zəng eləyəm. Yox, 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 başıma dönüm, ona zəng eləmə. Zəng eləyib eləmə yine. Birdən o başı batmış onun yanında onları eləyər, qan çıxardar, e? Başımızı onun gətirir. Amma heç nə də eləyə bilməz. İcran uşaq deyir ki, onun yerinə qərarı sən verəsən. Başa düşdüm. Nə deyirsən? İcrandı o. Ben sen nenem İcrandı derim o. Ne edersen ha? Çakka! Kime değilsen ha çakka? Kime değilsen ha? Ha çakka lözün sen bil... Ben bunu anama diyebilmerem. Deyə bilmərəm. Bəs başqa kim deyəcək? Lətifə eşitsə, dözməz, ölər. Elə bildim, bunu da başa düşməyəcəksən. Bunu Lətifəyə demək olmaz. Anam xumarı bilirsən necə gözləyir. Fikirləşir ki, qayıdacaq evə. Elə bilir ki, sağdır. Fikirləşir ki, başqa hara gedə bilər ki, xumar. Peşman idi, gəlmişdi. Amma heç kim ona qulaq asmadı. Başa düşmədi onu. Bütün günahlar bizdədir. Biz öldürdük xumarı. Biz. Mən axmağın biriyəm axı. Zəng eləmişdi, peşman idi. Gərək qulaq asardım. Niyə qulaq asmadım? Gərək qulağa sardım. Mən onu qulağa saydım, o da çıxıb getməzdi. Bunların heç biri olmayacaqdı. Mənəm axmaq, mən. Mənəm axmaq, mən. Mən axmağım, axmaq. Axmağım biriyəm mən. Mənə görə oldu. Mənə görə oldu. Buraxı. Gücün mənə çatır, hə? Bir hərəkət edib arxasında dura bilməyəcəksən sən, atlanıb düşmə. Sən axırca edirəm. Bir də mənə əl qaldırsan, əlivi qırıb yola salacağım səni. Nədə indi? Ya kəsən deyə özü bu adam əsəb edirsən sən, hə? Asif, mən adamım. Sən içsən. Sən də bilirik nə yuvanmışsın. Kim bilməsə də mən bilirəm. Bunu Hicrana da sübut eləyəcəm. Bildin? Elə bilirsən, xəbərim yoxdur. Evimizin satılmaq məsələsində də sənin barmağın var. Sən o barmağını qıracaq, mən narahat olurum. Mən heç sənin o evin lazımdır, dönüş. Başa düşdüm. Mən biləm, sən bunu mənimlə Hicrana ayırmaq üçün edirsən. Amma bacarmayacaqsın. Görək. Görək. Baxarək. Nə varmışam mən? Bura bax, inkar eləməyə çalışmayın. Bizi ağırsız bilməyin, ha. Dayan, dayan az. Az mən özü izlət götürüm eləməmişəm, şaratma üstümə. Bəlkə o Şadıq sarayındakı pulları da sən götürməmişsən, Muradın otağından. Hə, bəlkə sən götürməmişsən, ikisini də qızını uğrayıb, üzüyü də, pulları da. Bura bax az, həkimsən, nəsən, kimsən, bilmirəm.
Sənin, sənin başına bir oyun gətirərəm ki. Sən deyəsən... Dayan görüm, dayan görüm. Yekə arvat sənə, yekə arvat. Utanmırsan, üstümə şər atırsan, hə? Ayıf deyə, ayıf. Buna bax, tərbiyəsiz. Qız uşaqdı, bunun söhbətinə bax. Deyir, oğru elə bağırdı ki, doğrun bağrı yarıldı. Az oğurluq sənin canındadır. Ay, qız! Neyə necəksən mənə, hə? Neyə necəksən, Gülgəz? Günah bunda olalı, bunun hərəkətinə bax, hə? Utanmır, ya, analı balalı. Sənin qızın səndən nə tərbiyə götürəcək? Tərbiyəsizlər. Ayma, mən indi başa düşdüm, hə? Bunlar belə eləyirlər ki, bizə şər atıb bizi buradan yollasınlar. Ölmüşdü xan kişi. Harədir, yaz? Hə, sən başının altından çıxıb bunlar. Ay qız, özünə gəl. Pərdəni özünə səs salma. Görmüsən nə deyirəm, ha? İndi qələt eləmədi ki, bir dəfə məcbur oldum 5 manat götürdüm. 1000 dəfə qələt eləmişəm demişəm. İndi məcbur oldum da, ha? Elə adamı onun üstə şəriyəllər. Nə şər? Mənim otağımdan üzü yoxa çıxıb, sən götürmüsən. Bu. Mən bu saat Mürsələ zəng edəcəm, çağıracam bura. Qaytar üzüyümü, eşitdin, qaytar üzüyümü. Qaytar.